Bugün ARB televiziyasının 7 yaşı tamam olur. Gənc televiziya olmasına baxmayaraq, tez bir zamanda izləyicilərin rəğbətini qazanaraq, ölkənin ən qabaqcıl kanallarından birinə çevrilib. Kanalda hər səpkidə veriliş hazırlanır və bütün yaş qruplarının marağı qarşılanır. Baku TV olaraq biz də 7 yaşlı ARB-ni təbrik edir, onlara bol-bol uğur və mən deyərdim ki, bir kanal üçün ən dəyərli olan izləyici sevgisini arzu edirik.